Salam, axşamınız xeyir olsun. İTV xəbərin əsas buraxılışı ilə qarşınızdayam. Xəbər bələdçiniz mənəm Şəlalə Həsənliyəm. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden-a təbrik məktubu göndərib. Məktubda deyilir: Amerika Birləşmiş Ştatlarının milli bayramı, müstəqillik günü münasibəti ilə sizi və sizin simanızda dost Amerika xalqını öz adımdan və Azərbaycan xalqı adından ürəkdən təbrik edirəm. Azərbaycan və Birləşmiş Ştatlar arasında diplomatik əlaqələrin qurulmasının 30-cu il döyümü ərəfəsində bir sıra sahələrdə strateji tərəfdaşlıq xarakteri daşıyan münasibətlərimiz, ikitərəfli əlaqələrimizin inkişaf dinamikası məmnunluq doğurur. İri miqyaslı enerji layihələri, beynəlxalq sülh və təhlükəsizliyin möhkəmləndirilməsi, terrorizmə qarşı mübarizə NATO-nun Əfqanıstandakı qətiyyətli dəstək missiyası çərçivəsində sıx əməkdaşlığımız iki ölkənin münasibətlərini səciyyələndirən mühüm istiqamətlərdəndir. Ölkə başçısı daha sonra 2-ci Qarabağ müharibəsinə toxunaraq qeyd edib ki, keçən il 44 gün davam edən vətən müharibəsi nəticəsində Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin Ermənistan tərəfindən işğalına son qoyulub, ölkəmizin ərazi bütövlüyü bərpa olunub. Prezident İlham Əliyev onu da qeyd edib ki, hazırda işğaldan azad olunmuş ərazilərdə bərpə və yenidən qurma işləri həyata keçirilir. Bu prosesdə tərəfdaş qismində Amerika Birləşmiş Ştatları şirkətlərini də görmək istərdik. Daha sonra ölkələrimiz arasındakı münasibətlərin bundan sonra da inkişafına əminlik ifadə olunub. Bu gün Rusiya Federasiyasının təşəbbüsü ilə Ermənistan işğal dövründə minadaldığı daha iki rayonun təqribən 92 min tank və piyada ailəyinə minanın xəritəsini Azərbaycanla təhvil verib, təfərruatları Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayevadan eşidəcək. 3 iyul 2021-ci il tarixində Rusiya Federasiyasının təşəbbüsü ilə Ermənistan işğal dövründə Füzuli və Zəngilan rayonlarında basdırdığı təqribən 92 min tank və piyada əleyhinə minalara dair xəritələri Azərbaycan tərəfinə təqdim edib. Mina xəritələrinin alınması üzrə humanitar təşəbbüsün həyata keçirilməsində göstərdiyi vasitəçilik xidmətlərinə görə Azərbaycan Respublikasının ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyası sülhməramlı kontingentinin komandanı Rüstəm Muradova təşəkkürümüzü ifadə edirik. Mina xəritələrinin əldə edilməsi on minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatını təhlükədən xilas edəcək və işğaldan azad edilmiş ərazilərimizdə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən əsası qoyulan tikinti və yenidən qurma layihələrini və məcburi köçkünlərin qaydışı prosesini sürətləndirəcəkdir. Humanist addım olaraq Azərbaycan tərəfi məhkəmənin hökmü ilə azadlıqdan məhrum edilmiş və təyin edilmiş cəza müddəti bitmiş 15 nəfər erməni əsilli şəxsi Ermənistan'a təhvil verib. Vətən müharibəsi zamanı düşmən hücumuna məruz qalan Tərtərdə yollara dəyən ziyan aradan qaldırılır. Rayon ərazisindən keçən Bərdə isti su avtomobil yolunda təmir bərpa işləri həyata keçirilir. Daha ətraflı əməkdaşımız Ülviyə Kamran məlumat verəcək. Tərtər ərazisində düşmən hücumları nəticəsində yol infrastrukturuna dəyən ziyanın aradan qaldırılması məqsədi ilə rayon ərazisindən keçən Respublikə əhəmiyyətli Bərdə-İsti Su avtomobil yolunda bərpaiş işləri görülüb. Layihəyə uyğun olaraq frezlənmə işləri aparılıb, mövcud yol örtüyü və zəruri olan yerlərdə yol yatağının yararsız qurumtu qazlaraq çıxarılıb. Torpaq yatağının bərpası üçün yol boyu kipləşdirmişləri görülüb. Sözgedən işlərin davamı olaraq əraziyə yeni asfalt beton örtüyünün döşənməsi işləri icra olunub. Respublika əhəmiyyətli Bərdə istiqamətli avtobül yolunun Tərtər şəhərindən keçən hissəsində aparılan təmir-bərpa işlərindən ardınca Respublika əhəmiyyətli digər yolun Tərtər-Hindarx avtobül yolunun təmir işlərinə başlanılacaq. Bundan başqa yerli əhəmiyyətli avtobül yollarının təmir və bərpası istiqamətində də işlər aparılır. Layihəyə uyğun olaraq asfaltlama prosesi bitdikdən sonra yollar boya üfüqi nişanlanma xətləri də çəkilib. Bütün işlər mövcud inşaat və norma qaydalarının tələblərinə uyğun olaraq icra edilib. Şərəfli yolu seçin. Doğru yolu seçin. Bu üçündən biri gəlsin başımıza. Ya qazi, ya qalib, ya da şəhid olaq. Bu qürurlu ifadələrlə şəhid polkovnik Babək Səmədli əskərlərini döyüşdən döyüşə, qələbədən qələbəyə aparırdı. Zəfəri dadan, suqovuşan istiqamətində Menaya düşərək şəhidlik zirvəsinə uçalan qəhrəmanımız 14 medal və zəfər ordeninə layiq görülüb. Şərəfli yolu seçin. Doğru yolu seçin. Bu üçündən biri gəlsin başımıza. Ya qalib olaq, ya qazi olaq, ya şəhid olaq. Sağlığında əfsanələşmiş zabitlərdən biri idi Babək Məktəbov oğlu Səmirli. Nənki şanlı zəfər gününə, azad edilmiş torpaqlarımızda aparılacaq quruculuq işlərinə də şahidlik etmək, uzun illərdir davam edən xidməti zamanı dəfələrlə sevdiklərini bildirmişdi. Torpaqlarımızın azad olunması eşqə iləyanan Babək müharibə başlayan kimi əsgərlərimizlə döyüşləri qoşulur. Döyüş yoldaşları, iş yoldaşları, yəni o adam Heç va kabeldə bərqaçatı otun adam olmayıb və bizim işimiz olubdu. Ən ağır, ən ağır yerlərdə harda problem varsa, Babək ordudur. Harda çətinlik varsa, Babək ordudur. Və gedirdi, ölüvin gözün dik baxırdı və həmişə deyirdi, gülə-gülə gedir, qorxmayın. 1-ci ordu korpusunun komandir mühafizəli olan Babək Səmirli zəfər qələbəsini qeyd etsə də, təəssüf ki, Noyabrın 23-də Suqovşan ərazisində minaə düşərək Şəhidli zirvəsinə ucaldı. Talış kəndinə üç rəngli bayrağımızı sancan Babək Səmədli dəfələrlə düşmən mühasirəsini yararax onlarla yaralı əskərimizi xidmət avtomobili ilə döyüş ərazisindən çıxarıb. Ali başkomandanımız bizim ailəyə böyük diqqət və qayğısı nəticəsində Talkovnipovə Səmədinin bütün döyüş yoluna, onun xidmət yoluna, vətən uğrunda Azərbaycan ordusunun qələbəsi yolunda çəkdik əzhdərlə verilən ən böyük mükafatdır, ən böyük layiqli hədiyyədir. Səfərbərlik və hərbi xidmətin çağırış üzrə Dövlət Xidməti rəisinin birinci müavini General Mayor Zaur Abdullayev xidmətin yerli əməkdaşları Göyçaydə Şəhidlər xiyabanına gələrək Polkovnik Babək Səmirli, Polkovnik Leytenant Vidadi Xəllovla birgə digə şəhidlərin də məzarlarını ziyarət ediblər. Mərasim iştirakçıları Şəhid Babək Səmirlinin yaşadığı evə gələrək Zəfər ordenini şəhidlərimizin övladlarına təqdim ediblər. Cənab Ali Başkomandanın sərəncamı ilə ə, ə, ən ali bir ordenlərdən biri olan Zəfər ordeni ilə təltif edildi. Dövlətimizə, millətimizə atamağa layiq bir vətəndaş olacağam söz verirəm. Şəhid Babay Səmədli hərbi xidmət və müharibə dövründə qüsursuz xidmətinə görə 1-ci, 2-ci və 3-cü dərəcəli medalı, hərbi xidmətə fərqlənməyə görə 3-cü dərəcəli medalı, hərbi xidmətlərə görə medalı, Vətən uğrunda medalı, Suqovşanın azad olunmasına görə medalı, Zəfər ordeni də daxil olmaqla 14 medal və ordena layiq görülüb. İta və xəbərə baxırsınız. Bu gün paytaxtımızda futbol üzrə Avropa çempionatının 4-də 1 final mərhələsində Çexiya və Danimarka yığıma komandaları qarşılaşıb, İctimai televiziya ilə də canlı yayımlanan görüşdə hesab 2-1 Danimarka yığıma komandasının xeyrinə başa çatıb. Bakıda Türkiyənin məşhur Golden Palma World layihəsinin 8-ci qala gecəsi keçirilib. Bergamarkası ilin ən yaxşı çay markası adına layiq görülüb. Bir gabr brendinin də dəstəkçisi olduğu Golden Palma Awards mükafatlandırma gecəsində millət vəkilləri, diplomatik korpusun nümayəndələri, incəsənət, idman və cəmiyyətin müxtəlif sahələrindən olan insanlar mükafatlandırılıb. Dörd ailəsinə yeni qoşulmuş 100% təbii meyvə dilimli çaylarımız ilə ailəmizi genişlətdiyi və daha çox insana tutov etməyə nail oldu. Əminəm ki, 100% təbii meyvə dilimli çay və yeni çaylarımız ə, sizin rəğbətinizi qazanacaq və ə, evlərinizin vazgeçilməzi olacaq. Berqa ölkənin premium çay markası olaraq insanları hər zaman yeni məhsulları ilə sevindirməyə davam edir. Yeni 100% təbii meyvə dilimli Xəyal et şüarı ilə Dream, hiss et şüarı ilə Enjoy və həzz al şüarı ilə Feel çeşidləri ilə yeni dadlar təqdim olunub. Əsas məqsəd bir qaçayı ilə insanların əhvalını dəyişdirmək və onlara xoş əhval bəxş etməkdir. Belə hörmətli tamaşaçılar, bu gün ni sizə çatdıracağlarımız bunlardan ibarət idi. Hər birinizə xoş həftə sonu istirahəti arzu edirik. Sağ olun, salamat qalın.